Ermənistan Mərkəzi Seçki Komissiyası növbədənkənar parlament seçkilərinin son nəticələrini açıqlayıb. MSK-nın iclası yerli telekanallar tərəfindən yayımlanıb. Verilən məlumata görə Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyanın Vətəndaş Sazişi partiyası səslərin 53,91%, keçmiş prezident Robert Koçaryanın Ermənistan bloku isə 21,9%-ni topluyub. Yekun nəticələrə görə 687761 seçici, yəni seçicilərin 50 3 tam 91 faizi vətəndaş sazişinə 269481 seçici, yəni seçicilərin 21.9 faizi isə Ermənistan bloquna səs verib deyə Ermənistan MSK-nın sədri Tiqran Mukuchyan bildirib. Paşinyanın partiyası və Qoçarıyanın blokundan əlavə səslərin 5.22%-ni qazanan 3-cü prezident Serj Sarkisyan və Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Artur Vanitsyanın şərəf duyuran bloku da parlamentə daxil olub.